Rusiya qoşunları Ukraynanın Çernigov şəhərinin mərkəzinə 3 raket zərbəsi endirib. Nəticədə 8 mərtəbəli bina dağılıb. Yerli orqanlarının məlumatına görə 17 mülki şəxs həlak olub. Yaralı sayı isə 60 nəfəri ötüb. Bildirilib ki, hazırda 6 nəfər itkin düşmüş hesab olunur. Şəhərdə matəm elan olunub. Bundan əlavə yaxınlıqdakı evlərə, xəstəxana, məktəb və avtomobillərə ciddi ziyan dəyib. Həlak olanlar arasında 25 yaşlı polis əməkdaşı da var. Dağıntılar altında qalanlar olduğundan hücum qurbanlarının sayının artacağı istisna edilmir.